proses gedirdi. Proses gedirdi. Müdafiəçilər çıxış edirdi, prokuror çıxış edirdi. O da vaxt aparır, müəyyən edir. Bütün məhbusların hamısını qüvvədə saxladılar da ki? Bəli, bəli, dəyişdirilmədi. Bütün şikayətlər təmin olmadı. Şikayətlərin hamısı təmin olmadı, hamısı qaldı qüvvədə. Siz qeyd edirsiniz ki, şikayətlərin heç biri təmin olunmadı. Bəs məhbuslar buna münasibət necə oldu? Bəs ki, mənfi münasibət necə olacaq? Kim istəyər ki, həbsdə qalsın, hamı istəyir ki, bəraət alsın. Amma alınmadı da. Təmin olunmaz şikayətlər. Heç bir vəsadətiniz də təmin olunmadı, yoxsa vəsadətlər var idi mi? Vəsadətlər var idi, təmin olunan da var idi, hamısı var idi. Amma apeliyyat şikayətləri təmin olunmadı. Məhkəmədə olmaq bağlı fikirlər var idi. Müdafiə tərəfi, bəraətiniz Azadlıqdan əsarəmət yoxdur. Bütün quldurların əhatəsində yaşayırıq. Bildiyinizə görə 2018-10 il hadisəsində bir sıra məmurlar tərəfindən özləri quraşdırıblar. Bu mitingi təşkil elədilər. 500-600-ə yaxın Gəncə sakini həbs elədilər. Ondan 77 uşağı həbs eliblər hal-hazırda. Yerdə qalanların hamısından pul rüşvət alaraq azadlıqdan buraxdılar. Bunun qabağında bunlar biz məhkəmə prosesləri bərbat vəziyyətdə keçdik. Polis, prokurorluq, məhkəmə orqanları hamısı saxta sifarişli işləyirlər. Ölkə başçısına, burdan müraciətim ölkə başçısınadır. Sizin arxanız xalqda. Əsl cinayətkarlar qalıb kənarda. Əsl cinayətkarlar, adam öldürənlər, cinayətkarlar, quldurlar azadlıqda kef eləyir. Günahsız cavan uşaqlar bu saat hamısı öz qüvvəsində saxladı hakim. Allah qadaşım, 15 il, mənim oğlum 15 il vermişlər. O uşaqların hamısını qüvvədə saxladılar. Allah sizi ən məmurlar, Allah sizin bəlanınızı versin. Niyə belə elədiniz bizim uşaqları, o boyda işgəncələr verdiniz? Kim günahsız yaptı? Cavan 22 yaşında uşaqlar hapsi qalsınız. Bunlar ne kadar bizi de alçaktılar. Bunlar ne kadar alçaktılar. Allah belanızı ver, Allah götürmezsin. Allah götürmezsin. Azərbaycanlı millet belə de ola. Valla belə olma, bunlar ne kadar insafsızlar. Bunlar ne kadar qeyrətsizlər, qansızlar. Dadaşov bir yandan yıxdı gülə gülə bu uşaqları. Bunlar da bir yandan yıxdı. Belə olmaz. Vicdansızlar. Ay alçaklar, ben bu uşaqlar xəstədə axı, ben bu uşaqlar yazıq görmü. Niye insafa gelmedi? Siz de Azərbaycanlı qanı yoxdur mu? Yok, biriniz de deyirsiniz bunları. Senin memurların engin olsun qalsın. Senin memurların qanunla işlemir. Bu yetim uşaqları niye delilerdi? Bunları niye bu zulüme koydu? Bunları niye belə işlerin üstünden yatırması götürerdiler? Zülümkarlar kaldı qıraqda. Adam öldürenler kaldı qıraqda. Bu yazık yetimler. Ve bunlar yetim takıp yetimlere sahip durur. Yetimin sahibi değilsiniz yetimi. Yetimin başından sıra çekerler. Ama yetimlerin başından sıra çekmediler. Bunların işinin üstüne iş koydular. Yaxşı olacak diyen diye. Yaxşı olacak diyen diye. Sizin bu uşağınızı yedin aralık olun. Yaxşı çıkmayın sizi. Şöyle yoladım. Ne verdiler ben gidebilmirəm. Pardon verin, ne pul alırım vallaha. Ma 100 var, pensiya verir ama ben ne edeyim? Ne edeyim ben? Özür dilerim. Allah sen götürürsen Allah, biz götürürsen götürme. Koronavirüs yalandan gelmiyor mi buna? Özlerini tutacaktı. Onların da aileleri var, onların da oğlu var, onların da kızı var. Onları tutacaktı. Öyle hiç ara kaçabilmeyecek. Ne pullarına güvenirler, ne yerlerine harcı kaçmaz, ne harcı kaçabilecekler, ne pullarından istifadə edebilecekler. Yerlerinde o korulacaklar. Ne terki mənim balam, o kredi qanun içinde patlayır. Söhbet evvel, zəhmet danışında. Söhbet necə oldu? Söhbet ecdad açıldı məhkəmə. Biz hamımız razı idik ki, bu məhkəmə götürüləcək. Hamısı siz də məni bağışın, o bəzi əxlaqsız adamlar kimi hamısı gülür. Yanına gülür, yaxşı olacaq, yaxşı olacaq, biz inandıq. Məsələn, ondan sonra getdilər o, siz də məni bağışın, it tövləsinə, belə dadlandırıram. Tövləyə getdilər. Belki bunlar nəsə müzakirə eləyəcəklər. Gəldilər, oxudular, hamımızdan ürəkləndik ki, nəsə bizim uşağımıza deyəcəklər, ya bunlar falan olacaq, ya üstünü dedi, qüvvədə qalacaq. Uşaqlar nə təqsirləndirdilər? Heç bir şey, mənim oğlum heç də.
Neçəyə verir əslində o? Mənim oğluma 5 il vermişlər. Elə bir 2 il yatıb, cümanım var idi 3 il. 3 illə bara var. Valla, mən elə heç bir ananın balasına pis baxmaram. Mənim balamın maddəsində olan 2 ilə 3 nəfəri bıraxdılar. Niyə? Eynidir, mənim balamın nə telefon danışığı var, nə meydanda daş atıb, nə polis vurub. Niyə bə mənim balam içəridə qaldı? Yəni, onun təqsiri olmasına bağlı heç bir sübut yoxdur. Yox. Nə telefon danışığı var, nə analizdə nəsə çıxıb, nə polisə daş atıb. Heç bir, eləcə meydanda da görərsiniz, meydanda da elə bir biri çıxıb. Mən elə yerdə qalıram, qadınam, mən elə yerdə qalıram, Gəncənin mərkəzində. Mən orayla da gedib gələ bilirəm. Qadın alın, ben ne iş tut? Bilmirəm. Nə deyil tutublar? Yəni nə deyib? Heç tut, meydandasan. Meydandasan. Vəssalam, mənim babam meydandadır ona görə. Yaxşı elifdir, meydana giribdir. Ya əlinin içindən gəlibdir. Girir ki, görür burada nə var. Bunu məmurların, öz qohum əqrəbəsini, özünün əhatəsinə deyib çıxmayın. Orada nəsə var. Bizimkilər kasıbdır. Ona görə ki, belə nətər deyimi, inam onları deyən olmayıbdır. Mən nə bilirəm, nə biləm. Əmbə məmurlar öz əhatəsini yaxşı qorudu, soxdular tutqalarına. Bizimkilər də ortada qaldı, onlar da tutdular. Bu, heç də özü həmən günü tutmuş. 10 gün ondan sonra mənə bal. Ay, mizə dedim, qadın alır, bəlkə belə deyirlər, sən qan verir. Dedim, amma mən nə qarmışam, adam öldürmüşəm, daş atmışam. Neynəmişəm, ay, amma məni tutarlar. Bax, aqibəti bu. Niyə ağ vərəqiyə? Qadın alır, ağ vərəqiyə olan ləkə saldılar. Bir gün qabaqdan yığıblar. Sonra o polisləri qəstinə durandan sonra öldünə iş. Mənim oğlum bilməyibdi ki, orada mənim oğlum elə bil şəfaptekindən yoldaşım atası üzr istəyirəm. Atası elə bil xəstədir. Şəfaptekinə gedibdi ki, dərman almaq üçün. Orada da var, orada da qeyd eləmişik hamısını. Həmin onda, orada gəlib görüb səs-küy var, onda meydana giribdi. Heç o polislərin ölməyindən ay, tövbə tövbə xəbəri yoxdur. Sonradan savaqsı bilibdi ki, orada polislər... Qurbanov Həbib 8 il vermişdilər, elə qanun qüvvədə də qaldı. Hə, yəni bilmişdi ki, orada nədir, nədir ölür. İndi də 22 yaşında uşaq gedibdi, marağa gedibdi. Niyə onda zərərləşdirmədilər? Nəyə görə zərərləşdirmədilər? Rəşadı niyə öldürmədilər? Apardılar Şəmkirdə qolunu döydülər, döydülər, qolunu bağladılar, güllələdilər. Bunun hamısını bilmirik biz. Bunu açın da, açın aşkar eləyin. Nəyə görə? Heç adam öldürəni boyda iş vermirlər. Çıxardın da çıxardın, görün mənim oğlumun nəyi var ki, buna 8 il. Mən də bilim ki, gelsin yapsın. Əgər səhvi varsa, günahı varsa, gelsin kişi kimi çəksin. Balamıza bırakır biz. Mən dedim ki, atasına dedim, kurbanın sonra babamı götürəcə. Öyümünlə götürürsün uşaqlarınızı. Mama dedi, o günləri sən gelib dedi, mama bırakacaqlar, narahat olma. Sən xəstəsən, sən gəlməzlər. Sən gözünüzsən sən. Gəlib dedi, sən gəlib götürürsün. Sən bizim gözyaşlarımıza bunları bağışlama. Ecdad dedi. Mən balamı duyuram. Mən İmam Hüseyin şəhərində yaşayıram. Sən İmamzadıya tapşırıram. Gəl bu İmzadadan Quran kitabını aldın, öptün başına qoydun. O Qurana tapşırıram sən. Amin, amin. Mən o Qurana tapşıracağım. Girdi İmamzadama, mənim İmamzadamdır Gəncəmin. Girdi, Quran kitabını aldın, öptün başının üstünə qoydun. Bax, o Qurana tapşırıram.